oyununun yeni hissəsini sizə salamlayıram. İkinci hissəsində aslında unutmuşdum bu oyunu. Demək olar ki, yaddan çıxmışdı kanalımızda və nəhayət ki, bu oyuna da öz gəzdirdik biləcək. Mən özümdən olmuşdu, getdim, bax burada var. İntiqamını, bir nəfərdən intiqam almışam. Bir-iki nəfər var ki, onlardan da intiqam alım. Vəziyyət belə şirinləşsin. Məncə, baxaq. Bax, qalxanım var. Aha, bax, onun qalxanı yoxdur. Öyle, sən mənə hücum eləmsən. Səni peşman edəcəm. Bax, 12 nəfər buradan almışım. Tökülüşüm. 2 nəfər buradan. Bir dənə bax, 2 nəfər də buradan. Bir nəfər də var buradan. Qəşəy, mənim ücudlarım. Bir dənə nəfər şəhidimiz var. Davay, bunu kömək eləyin, ay bala. İmkan vermeyin, olursun. Olsa sizi öldürəcəm özüm öz əlimdən. Və, əşək, qıqı, sən mənə hücum eləsən, sən çox pis qoşman edəm. Sən məni yaxşı tanım vursun. Davay, götürün qızılar, bana gedin bunu götürün, sən vur onları, qıqı, qıqı. Siz bilin, dağıdın buraları, sizin içi de bura. Əşək, pulla gedir, hamısı pullar gedir. Yoxa gəldir o bir şeyini burada, baba bu göyçeyim. Ondan azdır bizdə, mən ondan istəyirəm, aziz dostlar. Əşək, bir doldurun. Döşüyün onlara. Bax, qaqa, cəksən, nə zibilsən. Mənə hücum eləsən, səni bu günlərə sararam. Sən məni yaxşı tanım vursun. Amma şəhidlərimiz də var. Allah rəhmət eləsin. Pul çox, təzədən asarıq, dağıdın buraları. Davay. Ağlan bir də bizə belə hücumlar ellənmə. Hələ bir cənə də, bir dəqiq. Burada da bir yer var. Davay, gedin, dağıdın buraları. İndi bir kere vaxt atmayacaq, amma dağıtmaq lazımdır. Davay. Bir dənə yumaq qəşək. Oranı özləri vuracaqlar, getməyin ora. Bir dənə vurun ox, bir dənə vurun ox, bir dənə vurun ox. Gəlin bu bir tərəfə. Ətkinləşdi qaqa, sən çiriyirəm onusu da. Mənim xətirmə dəymə, mən çox pis xətirə deyirəm. Amma bunlar 2 saada gedirlər, o 2 əpərlər. Görün nə qədər şəhidimiz var. Məncə azdır. Davay, buranı da qırın. Bax, biraz azdır. Bax, bu 2 əpərlər yəlib çatana qədər. Eybi yox, narahat olmayın. Əsgərlərin sayını təzdənə artıracam. Qəşəng. Hələ bir iki hücum eləyəsi yerlərimiz də var, qıqış dur. Əla işlədiz. Bir dəfə ölərimiz var, ha. Bax, burada biz bunu toplayaq. Aha, qoy düşün, eyv yox. Aha, sonra bizə sataşanlarda kim var? Sən. Sən asıqsan. Ay, yazıq. Bir dəqiqə sənin məntəqələrini araşdırım. Davay. Bax, bunların hamısı buradan, siz də buradan. Davay. Allah, birini də buradan sizə dəstəyə göndərirəm. Girişin dağıdın. Dağıdın, buranın. İtkimiz yoxdur ki, oy, yaman, o şeylərin hamısı öldü demək olar ki. Oy, oxçular vurublar hələ çoxunda. Bu oxları vurun, dağıdın oxları. Ay, da sən ölmə. Ay, Allah, oxçu vurmasınlar o ekəpəri. Əzibullah, eminə, şeytanı rəzim. Qəşəy, yadda qaldım. Əla. Bəli. Mənim xətirmə dəyməyin heç vaxt. Dostlarıma deyərəm, sizi bax, belə üzüm eləyərlər. Xuanzu. Dağıdın. Amma vaxt çatmayacaq, o vaxtda yığar çox. Davay, bunları doğulduqlarına peşman edirik. Nəyə pullar şəyə getmir? Oxatanlar, buranı vurmayın, ay oxatanlar, gedirin o tərəflərdə buradan.
Bitkilerimiz var, boş şeydi ama. Allah'ımız bir yere gitmeyin de. Yaşı geleceği oraya, yaşı geleceği oraya. Sıfır, geçelim. Telaşma Huanzo, sen siyazi ye biz buradan. Sen kime rast geldiğine de yakışı bilmişsin. Davay sürü. Tez gedin oxtular, siz yine süratlisiniz. Bunlar canına kadar 3 saat geçecek. Ve... oxtan döşeyi tutarsın. Geçinç. Eve dön. Ben bir şey... orada hani olurlar. Saldırı kurtarsın bu askerler lazımdır. Şu. Seni bitirek koy hele. Ertemi bitir. Yalandan ben o kadar pul aldım ama bitmedi. Pulum satmıyor ama yok. 5 tane iş yapar gözde kaynak. Bu şimdi böyle gözde başka ne var? Ordu da baldı. Sen niye kalmırsan mesaj? Ya 26 tane fer işiyor. Orduyu düzen... Ay hara gittiniz siz? Ya bunlarsa siz? Yaxşı. Demeli balla. Sen ikinci seviye kaldırmak. İkinci seviye. Üçüncü seviyene bak kalkasın, göz de yakış. Bunu kaldırmaklar sonra. Böyle 4000'e de. Bunun da təmir eləyək uşaq var. Bunu iptal eləyək, pulumuzla qayıtsın dala. 2000 niyə ala? Yaxşı böyle. Yüksəld. Ay 59 dəqiqəli yatdı sonra. İptal, tamam. Başka bir yoktu kalkan. Neyse de galine de o kalkan. 2 saatlik, 2 günlük, 1 günlük, 1 haftalık. Ve pulumuz da olsun 1 haftalık var. Topla. Başka işler yoktu böyle. Mesela böyle dostlar videonun sonuna geldik. Sizinle ben demeli.